ospis yatma düşdü qoydiyim də onu e, biraz hüzünləndi yüzümüz biraz üzümüzdə gülsün də deyirlər Hı -hı. bir nəfər var imiş e, həmişə atonu gəlmiş ki balasan adam olmayacaq Hı -hı. bu da bir vaxtdan sonra deyir vəziyyət dəyişdi yaxşı doğrudan da getdi imkanını vəzifəlidir pul imkan milyon oturur iş yerində birdən yadına düşür iç o atam məndir sən adam olmayacaq o məni deməlidir ki bax da görür Mən indi vəziyyətə bax. Dedi gecə saat 3. Dedi yoxub, e, mən səhəri gözləməyəcəm. Dedi bir dəfə, bir dəfə göndərdi ki, atağımı gətirin də bura. Gətirdilər kişini gecə saat 3-də turquzda yuxudan. Kişi də nə olub? Bəs oğlum səni gözləyir, mütləq gəlməlisən. Bəs də deyir ki, indi bu vaxt mən turquzda, deyir, hə, biz. Da indi çağırır da, övladım vəzifəli adamdır, elə baladandır ki. Kişini yazığı yorğun arğın 70 yaşında kişini tutup gətirlər. Kir içəri, bala nə olub, nə məsələdir? Qorxurdur bəki nə sət olub? Deyib, ata sənin qurbanı olaram. Yadıva gəlir deyirdi. Səndən adam olmayacaq. Deyir ha, hə, deyirdim bala, nə məsələdir ki? İndi gördün? Halı gəlib çıxmışam. Ha? Ki qayıdım ola ki, bala, səndən adam olmub, belə olmayacaqdı. Sən adam olsaydı, gecə saat 3-də ata yuxudan durquzu bir ayağına gətirməzdin. İndi kim olursan ol, övladsan atan üçün yenə də övladsan. Lap 50 yaşım var. Yenə də övladsan. Atanın ehtiramını sındırmazlar. Atanın hörmətini saxlayırlar. O bizim dinimizin cavanlara xüsusi tövsiyətdə ehtiram üçün atanın ayağına qaxmaq, bu müəllim üçün müəlliminin ayağına qaxmaq, məsum mən oxumuşam, imamlarımız alim gələndə ayağı qaldxıb. Bu, məsum bu işi görərdi. Yəni bu gözəl ədəb qaydalarıdır ki bu məsələlərdə biz özümüzə diqqət olsa, diqqətli olsaq çox yaxşı olar. İnşallah ki e, diqqət edəriyəm.